dünyamız salamat olsun. Qarabağ torpaqlarımız hamısı qayıtsın. Onda şən əhval ruhiyə oyanar bizdə. Millətimiz çox şad, firavan yaşayar. Ət muraddır deyirlər, atalar sözüdür. Ət pis deyil. İnsanlar güclü, quvvətli olar. Qabağa keçimli olar. İnşallah bəlkə də elə Allahın köməyi torpaqlarımız qayıdar. İllərin önəmi çox böyük önəmi yoxdur. Hər şey insanlardan asılıdır. İnsanlar özü bu həyatda nə bacarsa eləyirsə, hansı ilə düşən də elə fikirləşə bilərlər ki, o ildən asılıdır. Amma o heç də ildən asılı olan bir şey deyil mənə deyir. 2014-dən yalnız can sağlığı, xoşbəxtlik, əminamanlıq və bol-bol firavanlıq ancaq onu gözləyirik. Bu 2014-dən oğlu nəticələrimiz olacaq, qarabağ məsələsi tezini həll olunu tapacaq. Çünki bu il at ilidir, murad ilidir. Bütün xalqımıza, bizim millətimizə, gələcəyimizə olan köpələrimizə bu yeni il ən oğul idi olsun. Vallahi hamı kimi mən də xoş günlər gözləyirəm, əmrəmanlığı gözləyirəm, bərəkət gözləyirəm. Uşaqlarımıza xoşbəxtlik, əmrəmanlıq, millətimizə yaxşı güzəranlıq, başqa nə deyə bilərəm? 2014-dən də ən gözəl işlər gözləyirik, gözəlliklər, Bakımız gözəlləşib, nə gözləyəcəyik belə? Uşaqlarımız yaxşı olsun, sağ salamatçılıq olsun, dünyamız salamat olsun. Yeniliklər, can sağlığı, nə bilim, planlarımız var görək. Yəni onlar yerinə yetsin, əsas odur. Təzə maşın almaq, evlənmək, əsas odur. 2014-cü il inşallah bütün Azərbaycan xalqı üçün uğurlu olar. İnsanlar işlərində müvəffəqiyyət qazanarlar və insanlar bütün ailələrdə xoşbəxtçilik olar. Mən arzularam ki, yəni bütün insanların xoşbəxt bir ili olsun. At ili həqiqətən də xoşbəxt bir ildir və bütün insanlar hər bir işdə müvəffəqiyyət qazansın. Yəni bunu arzulayıram, inşallah da olar. At muraddı istəyirəm arzularıma çatım. Bizim bu ilimiz at ili. Atdakı sözünün murad. Yəni ki, hər bir insanlar öz ürəklərində, öz muradına, öz arzusuna çatacaqlar.